Azərbaycanda məşhur meyxanaçı Xəyyam Quliyev ağır vəziyyətdə xəstəxanaya aparıldıqdan sonra ilk görüntüləri ortaya çıxıb. Titul Az Xəyyamın müalicə aldığı xəstəxanadan fotosunu əldə edib. Fotodan da görünür ki, onu xəstəxanada ziyarət edənlər arasında sənət yoldaşları da var. Sözü gedən görüntüdə meyxanaçı Mehman Əhmədli əks olunub. Qeyd edək ki, Xəyyam Quliyev təxminən 10 gün əvvəl ürək şikayətləri ilə təcili xəstəxanaya yerləşdirilib. Meyxanaçı 2018-ci ildə ürəyindən anju alınmışdı.